Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Xankəndində nə baş verir? Babayan Qarabağdakı həmfikirlərinə qoşulmaqdan imtina etdi. Rusiya görüşündən öncə və sonra Ermənistanda yaşananlar təkcə İrəvan ermənilərini deyil, həm də Qarabağdakı erməniləri ümitsizliyə salıb. Alpaz xəbər verir ki, erməni müxalifətinin davamlı olaraq keçirdiyi aksiyalarında hansı bir təsiri olmadığı əksinə hökumətin mövqeyini gücləndirdiyi yüzə çıxıb. Qeyd edək ki, İrəvanda keçirilən aksiyaların təşkilatçıları hər nə qədər qarşıdurma yaratmağa cəhd göstərsələr də Paşinyan tərəfdarları maksimum səbr nümayiş etdirir. Yeni bir mart qırğınları törətməkdə maraqlı olan daşnaqlar və onun tərəfdarları isə müqaviməti bir qədər də artırmağa çalışır. Amma ermənilərin əvvəlki dövrlərə nisbətən onları dəstəkləməməsi planlarının icrasına imkan vermir. Xüsusən də 5-6 minlik qüvvə ilə hakimiyyəti dəyişmək cəhdləri alınmır. Bu ərəfədə Qarabağdakı separatçılar da fəallaşıblar. Onlar dünən bəyanat yayaraq Azərbaycanın tərkibinə qoşulmaq niyyətini olmadıqlarını bildiriblər. Hətta bir qədər də irəli gedərək Ermənistanın onların adından danışıqlar aparmaq və qərar vermək səlahiyyətlərinin olmadığını deyiblər. Bildirək ki, Qarabağ separatçılarının bu cür əlayağa düşmələri səbəbsiz deyil. Birincisi, onlarla nəinki hesablaşan heç rəylərinə əhəmiyyət verən də yoxdur. Onlar tərəf olaraq qəbul edilmirlər. Onların verəcəkləri hər hansı bir qərar da əsas kimi götürülməyəcək. Bunu rəsmi Bakı dəfələrlə bəyan edib. Belə ki, Azərbaycan Qarabağda yaşayan erməniləri öz vətəndaşı olaraq gördüyünü açıqlayıb və onlara pasport almaları üçün müraciət edib.